Salam aleyküm kardeş, her vaxtın xeyir olsun. Bu evin həyətidir. Demek bu gördüğün hissə çaydır. Demek burada görünən hissə çaydır. Göyçay çaydır. Düz Göyçay çayının qırağındadır. Bura həyətidir. Girişi demek bir tərəfi dəmir şifrlərlə tutulub. Bir tərəfi zabordur, belə yarı zabor. Bu evin özü görünüşüdür, kürsülü evdir, kürsülü bir mərtəbə evdir. Bu həyətidir, düz demək, bu zabor qutarana, bu həyətin yanıdır, evin yanından olan torpağıdır. Demek bu zabor qutarana kimi bura evin arxasıdır. Evin arxası. Girək evə. Ev kürsülüdür, kürsü daşla dikilib. Girdik. Burada girişdə bir hamam kimi dikilib. Prosto İçi davam olunmuyor, evde yarı dikilidir. Burası ev kapı, içeri girersen polu çorunu pol kimi vurulub. Belə bak girişi bu zalıdır. 4'ün 7 ya da belə zalıdır. Girdi birinci o bir otaqdır. Bu bir otaqdır, buranın da polu, fatalok vurulub. Şikatür sıva vurulu. Bu da ikinci otaqdır. Burada helenə polu vurulu, patolog vurulu, sıva vurulu. Mənzərəsinə super söhbət ola bilməz. Çünki bir tərəfi dağdır. Şimdi onu da göstərim. Bayağı göstərdiyim kimi babu. Çay tərəfdir, çayın qırağıdır. Bu tərəfdəki buynuzun özünün dağıdır. Buynuzun özünün dağıdır. Ya, burada girişini də göstərim. Girişi də belədir, qazı yanında suyu var, işığı da de burada stoba, yəni ana linə girişlə keçir. Dostu yarı tikili olub deyə bunları davam eləməyiblər də, gətirib çatdırmayıblar, elə evi tikiblər qalıb elə. Bu yoldur, düz bura Şirvan istirahat mərkəzidir, ailəvi istirahat mərkəzidir, yəni səs-küylü yer deyil. Bu biri yolla gedirsən, bu da gedir çıxır qoruğa. İsmailli Dövlət Qoruğu, Şahtağ Milli Park. Bu da şey qardaş, bax, düz qapının ağzı, qapının ağzından de çayın qırağı, çaydır. Az məsafə ilə çaya düşürsən.